Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas xəbər buraxılışını təqdim edirik. Bugün Laçın şəhərinin Azərbaycan ordusunun nəzarətinə keçməsindən bir il ötür. Vətən müharibəsində əldə edilən qələbə nəticəsində imzalanan üçtərəfli bəyanata əsasən 2020-ci il dekabrın 1-də Laçın rayonu Azərbaycana təhvil verildi. 2022-ci ilin avqustun 26-sında isə Laçın şəhəri, Zabux və Sus kəndləri Azərbaycan ordusu tərəfindən nəzarətə götürüldü. Ordumuz Laçına daxil oldu. Bununla da 30 ilə yaxın müddətdə erməni vandalizminə məruz qalan Laçın yeni dövrə qədəm qoydu. Bu münasibətlə Laçında Həkəri çayının sahilində Laçın şəhəri günü keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bayram tədbirində iştirak edib. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Əziz Laçınlar, əziz dostlar, İlk növbədə Laçınları şəhər günü münasibəti ilə ürəkdən təbrik edirəm. İlk dəfədir ki, Laçında şəhər günü keçirilir. Böyük təntənə ilə, böyük coşku ilə keçirilir. İşğaldan azad edilmiş ərazilərdə şəhər günləri prezidentin sərəncamı ilə keçirilir. Bayram günləri şəhərlərimizin azad edildiyi tarixlərdə. Laçın şəhəri avqustun 26-sında azad edilib. İkinci Qarabağ müharibəsi nəticəsində 1 dekabr tarixində Laçın rayonu işğaldan azad edildi. Ancaq Laçın şəhəri və iki kənd, Zabux və Sus kəndləri bizim nəzarətimizdə deyildi. Ona görə ki, keçmiş Laçın dəhlizi bu şəhərdən, bu kəndlərdən keçir. Biz qısa müddət ərzində yeni yol çəkərək həm Laçına qayıtdıq, həm Zabux və Sus kəndlərinə qayıtdıq və bugün Zabuxlularla səhər mənim görüşüm olub. Onlar dünən axşam uzun fasilədən sonra, 31 ildən sonra öz doğma kəndlərinə qayıdıblar və artıq burada yaşayırlar. Laçınlar isə 28 may tarixindən etibarən artıq buradadırlar. Mayın 28-də müstəqillik günündə mən birinci qrup Laçınlara onların evlərinin açarlarını təqdim etdim və beləliklə Laçının dilçəliş dövrü başlamışdır. Prezident bugünə qədər minə yaxın Laçın sakininin şəhərdə məskunlaşdığını xatırladır. Qeyd edir ki, ilin sonuna qədər 900 ailə üçün evlər hazır olacaq. Bu, böyük xoşbəxtlikdir. Bu xoşbəxtliyi bizə bəxş edən bizim müzəffər silahlı qüvvələrimizdir deyən Ali Başkomandan bir daha şəhidlərimizin əziz xatirəsini hörmətlə yad edir. Vurğuluyor ki, onların qanı, canı, qəhrəman övladlarımızın şücaəti hesabına bugün biz doğma torpağımızda bayram şənlikləri keçiririk. Bugün biz həm Şuşada, həm Laçında toy bayram edirik, həm sakinlər qayıdıb, həyat qayıdıb, bugün səhər uşaqlarla bir neçə tədbirdə iştirak edirdim. Onlardan soruşurdum, həm Zabuxda, həm Laçın şəhərində siz Bakıdan, Sumqayıtdan, digər yerlərdən gəlmişsiniz. Darıxmırsınız mı? Xeyir deyirlər. Biz öz doğma torpağımızda qürurla yaşayırıq. Hər bir Laçınlı, hər bir keçmiş məcburi köçkün bugün qürur hissi ilə yaşayır. Hər bir Azərbaycanlı, Azərbaycanın hər bir yerində bütün Azərbaycan vətəndaşları, dünya Azərbaycanları qürur hissi ilə yaşayırlar ki, biz tarixi zəfər çalaraq bütün dünyaya Azərbaycan xalqının gücünü, iradəsini göstərdik və öz doğma torpağımıza qan tökərək qayıtmışıq. Dövlət başçısı bir daha bəyan edir. Biz ədalətli müharibə aparmışıq, öz torpağımızda vuruşmuşuq. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur. Ancaq öz torpağımızı da heç kimə verən deyilik. Azərbaycan xalqı doğma torpaqlarına qayıdıb. İndi isə biz Laçını qurub yaradırıq. İşğal dövründə talan edilən, dağılmış vəziyyətdə olan şəhərdən artıq əsər əlamət yoxdur. Ermənistan dövləti kimi Ermənistanın xaricdəki havadarları da hesab edirdilər
ki bu torpaqlar əbədi işğal altında qalmalıdır. Və bizim iradəmiz, bizim gücümüz, bizim yumruğumuz onların başına da dəyir. Çünki bizim torpağımızda ikinci erməni dövlətinin yaradılması təkcə Ermənistan rəhbərliyinin məhsulu deyildi. Ancaq biz bütün dünyaya sübut etdik ki, heç kim bizim irademizə təsir edə bilməz. Bunu 44 gün ərzində yalnız irəli gedərək, düşməni məhv edərək bayrağımızı qaldıraraq göstərdik. Dövlət başçısı qeyd edir ki, müharibədən keçən dövr ərzində bizə qarşı aparılan kampaniya, çirkin təbliğat da irademizə təsir edə, bizi yolumuzdan döndürə bilməz. Çünki haqq ədalət, beynəlxalq hüquq bizim tərəfimizdədir. Heç kimdən biz qorxmuruq və bunu göstərmişik həm döyüş meydanında, həm siyasi müstəvidə. Və nə qədər tez Ermənistanın havadarları bunu anlasalar, o qədər də Ermənistan üçün yaxşı olacaq. Və bölgə üçün yaxşı olacaq. Çünki biz qrup yaradan xalqıq və Laçın şəhərini cəmi 8 ay ərzində qrup yaratmaq xalqımızın həm istedadını, həm iradəsini göstərir. Və eyni zamanda onu göstərir ki, bu torpaqların sahibləri bizik. Prezident aprelin 23-də Laçın rayonunda Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsinin qoyulmasını iradə, cəsarət, öz gücünə əminliyin nümunəsi adlandırdı. Nə qədər bizə təzyiqlər oldu, nə qədər hədə qorxular oldu, bugün də davam edir. Bugün də müxtəlif beynəlxalq təşkilatlar çərçivəsində Ermənistan və onun arxasında dayananlar bizə qarşı müxtəlif fitnələr ortaya atırlar. Heç bir şey bizi yolumuzdan döndərə bilməz. 23 aprel bizim ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Sərhəd buraxılış məntəqəsinin qurulması ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Və bunu biz beynəlxalq hüquq çərçivəsində etdik. Öz ərazimizi biz qoruyuruq. Öz sərhədlərimizi biz qoruyuruq və qoruyacağıq. Ali Baş Komandan bəyan edir ki, bugün dirçələn Laçın, Qarabağ, Şərqi Zəngəzur bizim gücümüzü göstərir. Onu göstərir ki, biz istədiyimizə hər zaman nail oluruq. Hatırlayıram, 50 yaşım tamam olanda mən Laçınlarla Qarabağda, Qarabağın Ağcabədi rayonunda, Taxtakörpü qəsəbəsində görüşmüşdüm və onlara demişdim ki, yeni köçkün şəhərciyi açılırdı. Demişdim ki, dövlət sizi daha yaxşı şəraitlə təmin edir. Ancaq torpaqlarımız azad olunandan sonra sizin üçün Laçında daha gözəl şərait yaradacaq. Və belə də oldu. 50 yaşımı Ağcabədidə Laçınlarla qeyd etmişəm. 60 yaşımı Şuşada qeyd etmişəm, Cıdır düzündə. Bugün də Laçın şəhəri günündə sizinlə birlikdə bu bayram tədbirlərində iştirak edirəm. Bu böyük xoşbəxtlikdir. Mənim üçün, sizin üçün, hər birimiz üçün. Biz xoşbəxt günləri yaşayırıq və əminəm ki, xalqımız bundan sonra sülh, əminəmanlıq şəraitində yaşayacaq, öz doğma torpağında qrup yaradacaqdır. Bir daha sizi təbrik edirəm. Yaşasın Laçın, yaşasın Azərbaycan. Heydər Əliyev Fondunun dəstəyi, Mədəniyyət Nazirliyi və Prezidentin Laçın rayonunda xüsusi nümayəndəliyinin təşkilatçılığı ilə keçirilən Laçın Şəhər Günü Bayram tədbiri təntənəli konsert proqramı ilə davam etdi. Qədim Azərbaycan torpağı olan Laçından, Həkəri çayının sahilindən,
milli musiqimizin sədaları bütün dünyaya yayıldı. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Laçın rayonunun Zabux kəndində doğulublar. Zabuxda görülən işlərlə tanış olan prezident və xanımı kənd sakinləri ilə görüşüblər. Dövlət başçısına və birinci xanıma kənddə görüləcək işlər barədə məlumat verilib. Bildirilib ki, avqustun 25-də 20 ailə 88 nəfər doğma yurtlarına Zabux kəndinə qayıdıb. Kənd sakinlərinin rahatlığı və məşğulluğu nəzərə alınaraq bir sıra infrastruktur binalarının inşası həyata keçirilib. Eyni zamanda kənddə 50 yerlik uşaq bağçası, inzibati bina, tibb məntəqəsi inşa edilib. Laçın rayonu Zabux kəndinin sakinləri bundan sonra öz doğma torpaqlarında yaşayacaqlar. 30 illik həsrətdən sonra onlara mənzillərinin açarları təqdim olunub. Dövlət başçısının göstərişi ilə sakinlər üçün bərpa edilən və ya yenidən tikilən evlərdən məskunlaşmaları üçün bütün lazımi şərait yaradılıb. Qeyd edək ki, ümumi sahəsi 81 hektar olan Zabux kəndinə 245 ailənin köçürülməsi nəzərdə tutulur. İlkin mərhələdə kəndə 223 ailə köçürüləcək. Çox sevincliyik, həm də qüruruyuq. Allah prezidentimizin, Cənab Ali Başkomandanın canını sağ eləsin. Kəndimiz çox gözəldir, çox gözəl evlər tikilib. Bugün Zabux kəndinin açılışı oldu. Cənab prezidentimiz özü də gəlmişdi. Dəyəri xanım Mehriban Əliyeva da gəlmişdi. Bizlə şəxsən görüşdü. 31 il bu kəndin həsrətinə yaşamışıq. Azərbaycanın hansı bölgəsində olursa olur, həmişə bir amalımız olub. Doğma kəndimizə, doğma kəndimizə, elimizə, obamıza, doğma yurdumuza qayıtmaq. Sevincimizin həddi yoxdur. Amma sanki bir kəndimizə təzə gəldiyimə baxmayaraq, elə bir sanki illərlə burada olmuşam. Əvvəlcə təzə gələndə deyirdim ki, mən kəndə gedəndə bunu eləyəcəm. Hər şey yaddan çıxdı. O qədər mənə doğma xatirələr buradan yaddaşımda oyandı ki, Kiçikdən böyüyə hər kəs onu tanıyır və sevir. Çünki o, səmimiyyəti, qayğıkeşliyi və mihriban münasibəti ilə hamının böyük rəğbətini qazanıb. Azərbaycan qadını öz simasında və xoş əməlləri ilə bütün dünyaya çatdırıb. Söhbət 1-ci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevadan gedir. Səmimi, xeyirxah insan, görkəmli ictimai-siyasi xadim, bacarıqlı idarəçi, humanistliyi, qayğı keçdiyi, xoşməramlı əməlləri ilə könüllərdə taxt quran Azərbaycan qadını Mehriban Əliyeva. Nəciv və ali məqsədlər, bəşəri ideyalar naminə çalışan, insan amilini daim uca tutan Mehriban Əliyeva çoxşaxəli fəaliyyəti ilə təkcə ölkəmizdə yox, onun hüdudlarından kənarda da böyük rəğbət qazanıb. O, əzimkar fəaliyyəti ilə milli mənəvi dəyərlərin, qeyri-maddi irsin dünya miqyasında təbliğinə nail olub. Dünyada sülhün, sabitliyin, insanlığın tərəqqisinə yönələn ali ideyaların reallaşdırılması istiqamətində mühüm işlərə imza atıb. Hər zaman xalqın köməyinə yetişən ölkənin birinci xanımı, uğurlu fəaliyyətinin nəticəsi olaraq layiq görüldüyü birinci vitse-prezident kimi çətin və məsuliyyətli missiyanın öhdəsindən layiqincə gəlməyi bacarır. Vəzifəsindən və fəaliyyət istiqamətlərindən asılı olmayaraq həyatda hər zaman sadə prinsiplərdən vicdan və ləyaqət, mərhəmət və xoş niyyət, ədalət və qarşılıqlı hörməti Tanrının insana verdiyi ən ali, ən gözəl xüsusiyyət olduğunu bildirir. Ölkənin birinci xanımı, birinci vitse-prezident Mehriban Əliyeva ana qayğısı ilə xüsusi qayğıya möhtac olan uşaqları da heç vaxt diqqətdən kənarda qoymayıb. Gün oldu, qazilərlə görüşdə göz yaşlarına hakim ola bilmədi. Gün doğuldu, həssas qəlbi ilə şəhid anasının, yoldaşının acısına həmdəm oldu.
Mehriban xanım hər zaman şəhid ailələrinə xüsusi həssaslıq göstərir. Onların həyat və yaşayış şəraitinin yaxşılaşdırılması üçün Prezident İlham Əliyevlə birlikdə əlindən gələni eləyir. Mehriban Əliyeva yüzlərlə şəhidin acısını qəlbində daşıyan anadır. Əziz analar, mən bir ana kimi sizin qarşınızda baş əyirəm. Siz elə evlatlar böyütmüşsünüz ki, bugün bütün xalq onlarla fəxr edir. Əlbəttə, heç bir ana istəməz ki, müharibə olsun. Evlatlarımız gec yaşında ömürlərini dəyişsin. Müharibəlilər də daim Mehriban Əliyevanın diqqət mərkəzindədir. Onlar ən son texnologiyalara cavab verən protezlərlə təmin olunarkən, fərdi xüsusiyyətləri nəzərə alınıb. Onlara aktivlik dərəcələri, həyat tərzləri, əmək məşğuliyyətlərinə uyğun yüksək keyfiyyətli ən müasir protezlər taxılıb. O, həmçinin keçmiş məcburi köçkünlərin bir-bir ailə, məişət şəraitinə yaxından maraqlanır, həll istiqamətində mühüm addımlar atıb, sevinclərinə sevinib, kədərlərinə ortaq olub. Həyatın bütün sevinci uşağın bir gülüşündə əks olunur. Mehriban Əliyeva bayramlarda, xüsusi günlərdə gül balaların üzlərində təbəssümə səbəb olan insanlardandır. Heydər Əliyev fondu yüzlərlə uşağı sevindirir. Ölkəmizdə fəaliyyət göstərən bütün körpələr evi uşaq bağçaları daim birinci xanımın nəzarətindədir. Xüsusi qayğıya və müalicəyə ehtiyacı olan uşaqların problemləri daim diqqətdə saxlanılır. Birinci xanım yeni yaradılan reabilitasiya və müalicə mərkəzlərini ziyarət edərək, onlardan söhbətlər eləyir, maraqlı, əyləncəli vaxt keçirir. Mehriban Əliyeva həm də Heydər Əliyev fondunun prezidentidir. Fond tərəfindən işğaldan azad olunan Qarabağımızın tacı Şuşada yenidən qurma işləri görülür. Mədəniyyət və dini abidələrimiz yenidən öz görkəminə qaytarılır. Şuşamız, Qarabağımız yenidən doğulur. İllərdir musiqimizə, poeziyamıza, adət-ənənələrimizə həsrət qalan Şuşamızda Mehriban xanımın təşkilatçılığı ilə təntənəli Vaqif Poeziya günləri Xarı Bülbül Musiqi Festivalı keçirildi. Musiqimizin, muğamımızın sədaları Şuşa qayalarına, səmasına yayıldı. Birinci xanım da Müzəffər Ali Başkomandanla bərabər işğaldan azad olunan torpaqlarımızda qürurla addımlayır, fəxrlə seyr edir Qarabağımızın əsrarəngiz gözəlliyini. Muğam gözəlliyin və məhəbbətin rəmzidir fikirlərinə sahib olan Mehriban Əliyeva mədəniyyət incimizi bütün dünyaya tanıtdı. Mehriban xanım Əliyeva muğam sənətimizi dünyanın ən nüfuzlu konsert salonlarına çıxartdı. Mehriban xanımın milli dəyərlərimizə olan sonsuz sevgi və qayğısı nəticəsində Azərbaycan muğamı UNESCO-nun bəşəriyyətin qeyri-maddi irsi siyahısına daxil edildi. Milli mənəvi, ali, İslami dəyərlərə yüksək hörmət edən Mehriban xanımın ölkədə tolerantlıq düşüncəsinin inkişafında da xüsusi xidmətləri var. Mehriban Əliyevanın idmana marağı bu sahənin inkişafına da öz töhfəsini verir. 2002-ci ildə Azərbaycan Gimnastika Federasiyasının prezidenti kimi bədii gimnastikanı beynəlxalq arenaya yüksəldir. Azərbaycan ilk Avropa oyunlarına, 4-cü İslam oyunlarına ev sahibliyi edir. Mehriban Əliyeva Bakıda keçirilən Bakı 2015 1-ci Avropa oyunlarının təşkilat komitəsinin sədri kimi Avropa Olimpiya Hərəkatının tarixində yeni səhifə yazır. Vətənimizə, doğma Azərbaycanımıza xidmət etmək ən böyük şərəfdir və xidmətimizin nəticələrini görüb yaşamaq ən böyük xoşbəxtliyidir. Cənab Prezident, biz hər birimiz ölkəmizin bir əskəriyi və gələcəkdə Azərbaycanın gələcəyi üçün, gələcəyi naminə daha da
tam gücümüzle xidmət eləməyə hazırıq. Bir çox ali mükafatlara layiq görülən, yorulmaz fəaliyyəti ilə, gördüyü bütün işlərlə milyonlarla insanın alqış və duasını qazanan, xalqın qəlbində taxt quran bizim Mehriban Əliyeva. O, hər kəsin mehribanıdır. Dərin hörmət və məhəbbətlə sizin Mehriban. Şəlalə Ağaşırınova, ATV Xəbər. Bugün birinci vitse-prezident Mehriban Əliyevanın doğum günüdür. Biz də Azad Azərbaycan Televiziyasının kollektivi olaraq Mehriban xanım sizi təbrik edir. Sizə can sağlığı və fəaliyyətinizdə uğurlar arzulayırıq. Bugün saat 13:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri təxribat törətmək məqsədi ilə Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Havuş Yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin qarşısında əlverişli mövqelər tutmağa cəhd göstəriblər. Bölmələrimizin sayıqlığı nəticəsində təxribat törətmək istəyən qarşı tərəfin fəaliyyəti dərhal dayandırılıb. Türkiyənin Milli Müdafiə Naziri Bakıya rəsmi səfərə gəlib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülerin başçılıq etdiyi nümayəndə heyətini Heydər Əliyev Beynəlxalq Hava Limanında qarşılayıb. Rəsmi səfər çərçivəsində ölkələrimiz arasında hərbi əməkdaşlığın müxtəlif aspektləri, regional təhlükəsizlik və qarşılıqlı maraq doğuran digər məsələlərin müzakirə edilməsi nəzərdə tutulub. Fransa Avropa İttifaqı ölkələrinin diplomatlarının Laçında bayram tədbirində iştirakını əngəlləməyə cəhd edib. Belə ki, bugün Laçın şəhər günü ilə əlaqədar keçirilən bayram tədbirində iştirak üçün Azərbaycanda akreditasiya olunan diplomatik korpusun nümayəndələri də Laçına səfər ediblər. Fransa Avropa İttifaqı ölkələrinin bu tədbirdə iştirakını əngəlləmək üçün ciddi cəhd göstərib, diplomatların ora səfərdən imtina etməsinə çalışıb. Lakin bu dəfə də fransızların təxribatı nəticəsiz qalıb. Avropa İttifaqı ölkələrinin diplomatları bu səfərdə də geniş tərkibdə təmsil olunub. Ermənistanın tır şousu bitməmiş, Fransanın dırnaqarası humanitar yük şousu başlayır. Belə ki, Fransa Erməni Təşkilatları İttifaqının xahişi ilə Paris meri Fransanın regional icmalarını Qarabağa humanitar kervan təşkil etməyə çağırıb. Bu barədə Fransadakı Erməni Təşkilatları İttifaqının həmsədri Murad Papazyan Facebook səhifəsində məlumat verib. Fransa və Ermənistanın gizli BMT əməliyyatına paralel olaraq, Paris və Fransanın böyük regionları gələn həftə Qarabağa humanitar adı altında 10 yük maşını göndərir. Avqustun 30-da günorta saatlarında Laçın yoluna çatacaq bu karvanı Paris meri Anne Hidalgo və digər yüksək səviyyəli nümayəndələr müşahidə edəcək. Fransadakı erməni təşkilatları ittifaqı Fransa və Avropa hakimiyyət orqanlarından bu yük maşınlarının Azərbaycan sərhəd keçid məntəqəsindən keçib, təyinat yerinə çatması üçün xüsusi diplomatik vasitələrdən istifadə etməyi xahiş edib. Bu yeni siyasi təxribat kimi qiymətləndirilir və artıq rəsmi Paris burada Azərbaycanın humanitar yüklərin Qarabağ ermənilərinə çatdırılmasında məhdudiyyət göstərməsi adı ilə növbəti propagandanı həyata keçirəcəkdir. Məqsəd isə yenidən Təhlükəsizlik Şurasının iclasını çağırmaq, müzakirələri keçirmək və Azərbaycana qarşı qətnamənin qəbul olunmasıdır. Fransanın Le Figaro nəşrinin baş redaktor müavini ermənipərəst mövqeyi ilə tanınan Jean-Christophe Buisson bildirib ki, rəsmi Paris BMT Təhlükəsizlik Şurasına müraciət edərək, Qarabağın erməni sakinlərinə təcili və fövqəladə yardımlarla bağlı iclas keçirilməsini, müvafiq qətnamə qəbul olunmasını tələb etməyə hazırlaşır. Bu səbəbdən də indiki vaxtda Fransanın tır şousu təşkil etməsi təsadüfi deyil. Ermənistan-Fransa tandemi mənə elə gəlir ki, bundan sonraki mərhələdə mütləq surətdə bu qətnamənin qəbul olunması üçün bütün resurslarını səfərbər edəcəkdir. Bundan əvvəlki keçirilən müzakirədə də bütün maliyyə vəsaitləri, institutlar, media, vətəndaş cəmiyyəti institutları hamısı səfərbər olmuşdu. Nəticə isə Azərbaycanın lehinə beynəlxalq hüququn fundamental norma və prinsiplərinin lehinə bitdi. Fransanın bir sıra regionlarının rəsmi Bakının razılığı olmadan belə bir təşəbbüslə çıxış etməsi, həm də bunu Ağdam-Xankəndi yolu ilə deyil, Laçın yolu ilə həyata keçirməyə çalışması açıq-aşkar təxribat cəhdidir. Xatırlamaq yerinə düşər ki, Ermənistanın humanitar yardım adı altında Xankəndiyə göndərmək istədiyi 21 ağır tonajlı yük maşını
hələ də Həkəri çayının qarşı tərəfində, Laçın postunun yaxınlığında dayanıb və artıq bir neçə həftə keçməsinə baxmayaraq orada gözləyir. Bu isə o deməkdir ki, Fransadan yola çıxacaq maşınlar da uzaqbaşı gəlib orada dayana bilər. Burada mahiyyət etibarilə dəyişən heç nə olmayacaq. Çünki rəsmi Bakı Qarabağın erməni sakinlərinin humanitar fəlakəti adıyla bəsit məzmunlu şounu siyasiləşdirənlərə görə suverenliyi, ərazi bütövlüyü prinsiplərindən geri çəkilən deyil. Pərvin Muradzadə, ATV Xəbər. Bugün gün orta saatlarında başlayan güclü leysan xarakterli yağışlar Göyçayda fəsadlar törədib. Leysan yağışları nəticəsində Göyçayın Qara Məryəm qəsəbəsinə, Yekəxan eləcə də Şah Sultanlı kəndlərinə ciddi ziyan dəyib. Sel nəticəsində Bakı-Şamaxı-Yevlax yolunda infrastruktur və yol qurğuları sıradan çıxıb. Ərazidə yerləşən obyektlər su altında qalıb. İlkin məlumatlara əsasən sel xırda buynuzlu heyvanları da aparıb. Bakı-Şamaxı-Yevlax avtomobil yolunda hər iki istiqamətdə hərəkət məhdudlaşdırılıb. Ümumilikdə 7 avtomobil sel suları altında qalıb. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız xəbərlər bunlar idi. Sizsə dünyada bölgədə baş verən ən son hadisələri ATV Xəbərdən izləməyə davam edin. Sağ olun, salamat qalın.